Cahatev xanım, zəhmət olmasa mikrofonunuzu götürün, gəlin bura. Hələ bizim Gəldim. Növbəti saatımızda, lotereyadan sonra bizim Fatma xanımla qızları arasında da maraqlı bir eksperiment aparacağıq. Çox maraqlı bir şey olacaq. Amma bu qutuda olan bir əşya ki var, o sizə nəyi xatırladır? Mənə onu biraz anladın. Ola bilər ki, eyni olmasına həmin o əşya ödür. Amma sadəcə bu sizə nəyi xatırlada bilər? Hansısa bir hekayənizi. Süni gül. Nəyi Nəyi xatırlatdı? Leyla. Nə oldu? Nə oldu Cahatev xanım? Bu süni gülnə mənim çox baraqlı bir xatirəm var. Nə xatirədir? Danışın görək. Bizim evimiz yanından sonra o qədər ağır günlər keçirdi ki, Aha. o qədər çətin günlər yaşadıq ki, 8 Mart'ta Aha. Bu Leylan atası Leylan atası da sizin həyatı yoldaşınız Benim olur. Həyatı bu Leylan yoldaş. Atası niyə elə dediniz ki? Aha. Mənə bir dəstə süni gül alıb gətirmişdi. Həyat yoldaşınız sizə süni gül həyat gətirdi. Həyat yoldaşım mənə süni gül alıb Aha. gətirmişdi. Sonra o qədər sevinmişdim ki o gülə. O qədər sevinmişdim. Niyə təbii yox süni gül? Nə bilim, almışdım. Bir vaxtlar elə dəb idi süni güllər bir zamanlar. Siz də sevindiniz. Mən də o qədər çox sevinmişdim. Aha. Sonra bu gülü biz o kirayədən bu kirayəyə, buradan oraya, o evdən bu evə. Hər gedəndə, hər nə qalsa da o gülü özümlə daşıyırdım. 8 Mart olanda sonra ad günüm gəlirdi. Aha. Bir dəfə. Ad günüm gəldi, dedim ki, Cəmal, mənə nə alıbsam? Həm vəziyyətimiz yaxşı deyildi, həm də ki, o qədər zarafatçılı idi, o qədər ağır idi, tünd idi, qəribə xəsiyyəti var idi, qəribə zarafatları da var idi. Hə, bunu qoyurdum xaladilnikin başında bir gül qabı qoymuşdum. Elə 8 Mart'da deyəndə gedib oradan gətirib verirdi. Eyni gülü. Cəmal idi yoldaşınızın adı. Cəmal müəllim. Sizi sevirdi. Çox sevirdi. Siz mi sevirdiniz onu? Amma bak, düzünü deyin. O çox istəyirdi məni, həddən ziyadə. Siz istəmirdiniz onu? Yox, mən isə onu çox sevirdim. Aaa, gəlin belə eləyək. Çox qəribədir. O məni çox istəyirdi, amma mən deyir onu sevirdim. Çünki kişilər sevgilərini demir axı. O süni gül özünüzlə daşıdınız ora bura, ora bura. Qalır mı? Nə etdiniz o gülü? O süni gül məncə haradasa qalmalıdır. Mən, haradasa? Məncə. Sonra onu mən bir dəfə zarafatla danışmışdım bir yerdə. Gülmüşdü ona ki, həm gülmüşdü, həm də biraz belə küsmüşdü ki, məni biabır elədin. Deyirəm, niyə ki? Bu yaşanmış bir hekayədir. Sonra deyirdim ki, Cəmal, özün bilim. Əgər indi də bu 8 Martda da, bu ad günündə də heç nə almasan, yenə hamıya deyəcəm ki, yenə eyni gülü Cəmal gətirdi mənə verdi. Cahatev xanım, nədən rəhmətə getdi həyat yoldaşınız? Xəstə mi idi, yoxsa durduğu yerdə? Vallahi elə tez, tələsik, bey qafil o... Xəstə deyildi, hə? Xəstə oldu, getdi, amma 3 ayın içində. Nə vaxt, harada dəfn etmişsiniz? Axstafada. Nə vaxt olmuşsunuz, ziyarət etmişsiniz qəbristini? Heç bir bu yaxınlarda qayıtmışıq. Rayona mən tez-tez gedirəm. Tez-tez gedirsiniz. Hər gedəndə də ziyarət eləyirəm. Leyla ziyarət eləyir, oğlum. Hansımız gedəndə ziyarət eləyir. Əslində bir şey deyim ki, bizim əməkdaşımız Cümşüd də gedib Axstafada elə sizin həyat yoldaşınızın qəbrini ziyarət edib. Baxaq o sujetimizə. Baxaq. Sonra bir xatirə yadıma düşdü. Baxaq.
Allah rəhmət eləsin. Və Leyla Kövrəldin, Allah atana rəhmət eləsin. Sən nə qədər oxşuyurmuşsan atana. Mən ilk dəfə idi görürdüm atanın şəklini. İlk dəfə. Mən ümumiyyətlə papama boy buxundan oxşuyurum. Həm də simacaq çox oxşuyursan. Nəsə xatırladınız. Dedin, bir xatirə yadıma düşdü, Acıq Atıl xanım. Nə idi? O 8 mart söhbətini o qədər həmişə zarafatla deyərdik. Mənim daha heç vaxt 8 martım olmur, heç vaxt. O günü rəhmətə gedib deyəsin. Mən 5 ildir artıq heç vaxt 8 mart günü süni güldə almıram, təbii güldə almıram. Və mən o günü heç vaxtı xüsusi qeyd eləyə bilmirəm. Çünki 8 mart günüdür. Kimsə kimə gül, sən mənim gözümə yaş bağışladın. Hərə sevdiyinə bir gül apardı, sən mənə bir qara daş bağışladın. O 8 mart günü mənə bir qara daş bağışlayıb. O məzar daşındakı şeiri də 100% siz yazmışsınız. Bəli.